Dost Agentliyinin idarə heyətinin sədri Fərid Məmmədov Ulu Öndər Heydər Əliyevin yeni Azərbaycanın qurulmasında, onun müstəqilliyinin, iqtisadi-siyasi əsaslarının möhkəmləndirilməsində, dövlətçilik tarixində müstəsna xidmətləri barədə danışıb. Eyni zamanda Heydər Əliyev ili çərçivəsində tədbirlər planına uyğun olaraq Dost Agentliyində bir çox tədbir və layihələr haqqında qonaqlara məlumat verdi. Bu tədbirdə Heydər Əliyevin həyatı, fəaliyyəti, gənclərlə olan əlaqələri və gənclərə olan, gənclər sahəsində həyata keçirilən siyasətləri ilə bağlı olan fikirlər oldu. Dost Talks layihəsi çərçivəsində təşkil olunan tədbirdə maraqlı müzakirələr oldu. Müxtəlif illərdə Ulu Öndər Heydər Əliyevin rəhbərliyi altında çalışmış şəxslər öz xatirələrini bölüşdülər. Ulu Öndər Heydər Əliyevlə bir neçə dəfə xarici ölkələrdə səfərdə olmuşam və hər səfərdən Ulu Öndərdən elə bir dərs almışıq bütün səfərdə iştirak edənlər. Hətta bir dəfə xatırlayıram, bizə dedi ki, mən sizin iştirakınızla demək, müxtəlif görüşlərdə dedi, çıxış edirəm. Hər dəfə də Qarabağ məsələsi, Ermənistan-Azərbaycan qarşı durması haqqında eyni sözləri deyirəm. Sizə elə gəlir ki, mən təkrar edirəm. Ancaq mən digər oturanlar isə yeni oturanlar deyəm. Belə söhbətlər olurdu. Ulu Öndər, Ali Başkomandan olaraq bizim orada təlimlərdə daha doğrusu nazarət eləmək üçün və yaxud baxmaq üçün gəlmişdir. Soruşdu, şəxsiyyət harada yatır? Mən dedim ki, mağaralardadır və dedi ki, məni ora apar. Ora apar deyəndə onun qabağına çıxdılar təhlükəsizlik orqanları və dedilər ki, biz yoldaş prezident bildirmək istədilər ki, yəni o nəzərdə tutulmayıb, planda yoxdur. Belə bir tərs baxdı, mənə dedi ki, mənə apar ora. Apardıq ora, mağara girəndən sonra əyildi, adyalı qaldırıb, baxmaq istədi, əskərlərimiz hansı şəraitdə orada yatırlar. Qeyd edək ki, bu vaxta qədər Dost Talks layihəsi çərçivəsində hərə bir qəhrəman oldu və Vətən müharibəsi adlı tədbirlər keçirilib. Orxan Qayıbov, Kəmran İsayev, ASTV Xəbər.